Aydın görünür ki, Gomel Milli Universiteti Belarusiyada çox yaradıcı həkimlər hazırlaşdırır. Nastroyeni adlanan tələbə kollektivinin iştirakçıları hesab edirlər ki, musiqi terapiyası hətta əməliyyat masasında uzanan xəstə üçün çox faydalıdır. Kollektivin ən əlamətdar hadisəsi isə onların fikirlərincə Bakıya, beynəlxalq yarışmaya dəvət almalardır. Gördüyünüz kimi, dəvət iştirakçılar tərəfindən xoş qarşılanıb. Biz də xoş arzularla səhnədə Belarusiya təmsilçilərini qarşılayırıq.